Qadının dərmanı şopinqdir. Nostralinin yoxdur, get şopinq elə. İşlərin düz gətirmir, şopinq elə, hə? 100% məndə də elədir. Oğlanla tanış oluram, şopinq. Oğlan xoşuma gəlmir, şopinq. Oğlandan ayrılıram, şopinq. Hə, hə. Alış-veriş hər qadının yaradıcılıq potensialını aşkarlamağa kömək edir. O da Dostoyevskin sözləridir. Əsas odur, öz ölçünü tapasan. Ölçülərdən danışmayın. Bu barədə mənim baldızımın bəxti gətirib. Özü çivirtikədir. Özdəki razmeri XS, ayağının sarazmeri 35. Evdə oturub gözləyir ki, endirimlər haçan başlayacaq. Başlayan kimi gedir mağazaya, 2 saniyə özünə paltar tapır. Əslində qadınlarda cəmi 3 ölçü var. Yaraşır, yaraşmır, bir də ki, yaraşdıraram. İndi mənim xasiyyətimi bilirsiniz də, mən çox mız qoyanam və hər şeyi bəyəndirmək olmur mənə. Yəni, seçim eləmək çətindir mənim üçün. Hə, ər seçimindən görünür. O, bura nə dəxli? Elə dəxli. Amma mən seçimi çox rahat eləyirəm. Sadəcə olaraq, pulu verə bilmirəm. Əlim gəlmir. Amma mən nə alıramsa xahiş edirəm ki, böyük paketə qoysunlar. O, yolda gedirəm, əlimdə böyük brend paketi. Hamı mənə baxır, paxıllığı tutur. Elə xoşuma gəlir. Yox, yox, yox. O iri paketləri gündür, yaraşıqlı, pullu ər aparır. Bax, onda qoy paxıllıq eləsin. Yox, yox, yox. Yaraşıqlı, hündür, can güdən. Yanda da pullu ər əlifdən tutub yoluna gedir. Yox, nağıl danışmayın. Ər qoy getsin, işi ilə məşğul olsun, pul qazansın. Əsas odur ki, onun plastik gold kartı məndə olsun. Ay, qızlar. Mağazaların bağlanmağına 5 dəqiqə qalıb çatdırmayacaq. Getməyin adı yoxdur. 5 dəqiqə bilirsən nə qədər şey almaq olar? XS.